Azərbaycan və Böyük Britaniya arasında əlaqələr tarixi və strateji xarakter daşıyır. Bunu Azərbaycan Xarici İşlər Nazirinin müavini Xələf Xələfov Böyük Britaniyanın Milli Günü, Kraliça Yelizavetanın doğum günü ilə əlaqədar Bakıda keçirilmiş qəbulda deyib. Onun sözlərinə görə 20-ci əsrdə Böyük Britaniya şirkətləri Azərbaycanın neft sənayesinin inkişafında böyük rol oynayıb. Britaniya Azərbaycanın müstəqilliyini tanıyan ilk qərb ölkələrindən biridir. Xələf Xələfov Böyük Britaniyanın Dağlıq Qarabağ münaqişəsinin həllində səylərini gücləndirəcəyinə ümid etdiyini qeyd edib. Bugün siyasi baxımdan Azərbaycan Böyük Britaniyanın Qafqaz və Xəzər regionunda etibarlı tərəfdaşıdır. Azərbaycan və Böyük Britaniya həm ikitərəfli, həm də beynəlxalq təşkilatlar çərçivəsində beynəlxalq təhlükəsizliyin qorunmasına tövbə verir. Böyük Britaniya Azərbaycan iqtisadiyyatına yatırılan xarici sərmayələrin həcminə görə birinci yerdə olmuş və bu mövqeyini bu gün də qoruyub saxlayır. Xələf Xələfov bildirib ki, iki ölkə arasında əlaqələrin əsasən energetika sahəsində inkişaf etməsinə baxmayaraq, hazırda əlaqələr diversifikasiya prosesindədir. Böyük Britaniyanın Azərbaycandakı səfiri Carol Crofts bildirib ki, Kraliçanın təvəllüd gününün Azərbaycanda qeyd edilməsi əlamətdar hadisədir. Səfir ölkələrimiz arasında əlaqələrə toxunaraq bu münasibətlərin ildən ilə daha da inkişaf etdiyini vurğulayıb. Bu il Britaniya Kraliçasının doğum gününü Möhtəşəm Salamanca Orkestrinin iştirakı, sponsorlarınızın dəstəyi və bu hovuzda gördüyünüz balina maketini hazırlayan Azərbaycan Beynəlxalq Məktəbi Tisinin müəllim və şagirdləri ilə bir yerdə qeyd etməkdən məmnunluq duyuram. Bu il bizim ziyafətimizin mövzusu ətraf mühitlə bağlıdır. Kraliça Yelizavetanın doğum günü ilə əlaqədar Bakıda keçirilən bu ilki qəbul ətraf mühitin qorunması mövzusuna həsr olunub. Tədbirdə rəsmi şəxslər, Milli Məclisin deputatları, diplomatik korpusun təmsilçiləri, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər.